Əziz izləyicilərim, sizə əla bir yerdə, Xırdalanın tam mərkəzi, bazarın yanı, məktəb, bağça, bazarın lap yanında. Rahat, Araz, Bravodur, sağında, solunda. Kristal bir yaşayış kompleksinin girişində əla bir mənzil çəkib təqdim edirəm. Kupçası əldə. 55 kvadratdan ibarət qanuni iki otaqdan ibarət mənzildir. İstilik sistemi kombidir. Mənzilimiz uzun müddətdir ki, yaşayışlıdır, ev sahibi satıb, rayona qayıtmaq fikrindədir. Mənzil yaxşı vəziyyətdədir, əla vəziyyətdədir. 7 mərtəbəli binanın birinci mərtəbəsi olsa da, binanın altı avtoqarajdır. Bunu Kristalda hamı bilir ki, bütün binaların altı qarajdır. Çox rahat bir yerdir. Kristala girən kimi elə birinci bina, dərinlikdə deyil. Lap rahat bir yerdədir. 55 kvadratlıq mənzilin üçün qiymət nəzərdə tutulub 95 min manat. Əlavə məlumat üçün əlaqə saxlayın, kanala abunə olmağı unutmayın. Sağ olun.